bir otağın içində baxa bilərsiniz. 5 nəfər qalırıq. 3 uşaq, mən və yoldaşım. Yəni çox çətindir. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Aliyə Xudaverdiyeva bildirir ki, ailəsi ilə birlikdə qəzalı evdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, bu şəraitdə övladlarını böyütmək onların sağlamlığı üçün təhlükəlidir. Uçulmağa doğru gedən divarlara görə qışda evi üsütmək mümkün olmur. Vətəndaş qeyd edir ki, karantin rejimlə bağlı yoldaşı işə gedə bilmir. Bu da maddi cəhətdən sıxıntılı vəziyyət yaradır. Mən sizlərdən kömək istəyirəm. Mən Sumqayıt şəhər, Sumqayıtçay ərazisində yaşayıram. Yaşadığım şərait ev budur. Mənim 3 uşağım var. 3 qız uşağı böyüdürəm. Bu şəraitdə çətindir mənə. Bir otağın içində 5 nəfər qalırıq. Yoldaşım və mən heç birimiz heç yerdə işləmirik. Çox çətin vəziyyətdir. Yəni yaşadığımız şərait budur. Uşaqlarım əziyyəti çox çətindir. Evimizin içi budur. Yəni, bu bir otağın içində baxa bilərsiniz. 5 nəfər qalırıq. 3 uşaq, mən və yoldaşım. Yəni çox çətindir. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə, aidiyyatı qurumlara və imkanlı şəxslərə səslənir. O, durumu ilə bağlı ona yardım etmələrini xahiş edir. Xahiş edirəm imkanlı şəxslərdən, bacı-qardaşlarımızdan mənə köməkçilik eləsinlər, yardım eləsinlər. Mən də uşaqlarımı rahat şəraitdə böyütmək istəyirəm. Bu şəraitdə yaşayırıq, çox çətindir. İmkanım yoxdur. Heç cürə evi genişlədə bilmirəm. Çox çətindir mənim üçün. Uşaqlarım üçün. Bax, pəncərənin arasıdır bu. Baxa bilərsiniz. Qışda buradan soyuq gəlir. Heç cürə evi isidə bilmirik. Uşaqlar üçün soyuqdur. Bu vəziyyətlə bağlı, karantinlə bağlı yoldaşım da heç bir yerdə işləmir. Yoldaşımın da işi dayanıbdır, baxa bilərsiniz. Yəni, bu da vəziyyət. Baxa bilərsiniz, xalqın ikimiz olan bir dənə budur. Çox çətin vəziyyətdəyik. Yəni, uşaqlara verməyə yemək belə tapmıram. Özümüzün kreditimiz var. Bu vəziyyətlə bağlı da işləmir deyə krediti də ödəyə bilmirik. Baxa bilərsiniz. Bax, bu şəraitdə mən uşaq saxlayıram. Bu vəziyyətdə uşaq saxlayıram. Onları bu soyuq yerdə çimizdirirəm. Baxa bilərsiniz. Pəncərəsi də yoxdur. Yəni, çox soyuq olur. Qışı burada heç cürə dayanmaq mümkün olmur. Yəni, gördünüz mənim evimin şəraitini, bir otağın içidir, bir otaqda. Bu bir otaqda yaşamaq çətindir. Evimiz budur.